avtomobil sahiblərinin nəzərinə. 1 noyabr 2016-cı il tarixdən avtonəqliyyat sahiblərinin mülki məsuliyyətinin icbari sığortası üzrə yeni sığorta müqavilələri yalnız elektron sənəd formasında bağlanılır. Bəs elektron müqavilə necə bağlanılır? Seçdiyiniz sığorta şirkətinə müvafiq məlumatları təqdim edirsiniz. Sonra telefonunuza 9707 nömrəsindən avtomobilinizin qeydiyyat nömrəsi və ödəniş kodunu özündə əks etdirən SMS və elektron poçtunuza məktub gələcək. Ödəniş necə həyata keçirilir? Ödəniş sizə göndərilən ödəniş kodu əsasında bank, poçt, internet və bank terminallarından aparılır. Sığorta haqqı ödənildikdən sonra müqavilə dərhal qüvvəyə minir və sığortalıya təsdiqləyici SMS, e-mail göndərilir. Müqavilənin çap formasını sığortaçıdan tələb edə bilərsiniz. Müqavilənin etibarlılığını nəqliyyat vasitəsinin nömrəsini 9707 nömrəsinə göndərməklə yoxlaya bilərsiniz.